ilk söz alma gelen söz Azad diye verik yani. Rəqsi sevirəm çünki özüm necə sevirəmsə fərq etmir. O an rəqs edə bilərəm. Yəni ona görə mənim ruh halım dəyişir. Bir növ terapi mənim üçün. Əsl adım Elvira, amma hamı Eliyə deyə tanır, Eliyə Osmanova. 91-ci il təvəllüdü. Rusiyanın Vladivostok şəhərində anadan olmuşam. Və ondan sonra Azərbaycana köçmüşük. Və 17 yaşıma çatanda məktəb bitəndən sonra mən İngiltərəyə köçdüm dil kursu üçün. Və ondan sonra da belə nəsə yol axtardım ki, necə qalım orada, universitetə verdim. Üniversitədə mən kino üzrə oxumuşam. Amma kinoya mən başlayanda o ORF-də rəqsə də başlamışdım. Ondan bir az əvvəl daha doğrusu. O vaxtlar Latin rəqslərinə məşğul idim. Və universitetdə qutarandan sonra fikirləşdim ki, okey, mən tam rəqsə doğru yönəlmək istəyirəm və o mənim üçün mən New York-a köçməyimə səbəb oldu. Hal-hazırda mən contemporary deyək, contemporary deyək, sırf modern rəqs, contemporary, fiziki teatr mı deyək, nəsə, physical theatre, o sahə, house, çox rəqsləri mən mix qarışdıram, ona görə adləmə şeyində anam özü deyək ki, sən nə tip rəqs, rəqsə məşğulsan. Son dönəmlərdə daha çox contemporary deyim. Yəni, Gaga metodu var İzraillərin kəşfətdiyi, contemporary bir növü deyək. O tərəfə çox yönəlirəm, yəni contemporary physical theatre. New York çox böyük bir şəhərdir, ona görə oradakı nə bilim, avantajlar çoxdur şey olaraq, seçim olaraq. Hər tip rəqs öyrənmək olar orada, nə hip-hopdan tutmuş, house, contemporary, nə bilim nə. Düzünə, mənim özüm üçün öyrənmək istədiyim şeylərdən biri Azərbaycan milli, bizdə çox rəqs fərqlilər var və onun etnografiyasını öyrənməyi çox istəyərdim. Çünki məgər birincisi çox maraqlı, ikincisi bu layihə çox araşdırılmayıb deyə fikirləşirəm. Amma fərq olaraq fikirləşirəm ki, burada daha çox ehtiyac var və balaca bir ölkəyə. Əslində onu, necə deyim, məncə öz rəqsimizdə qabağa çox çıxmayıb və çox zəngin bir rəqsdir. Məncə onun birinci üstündə işləmək lazımdır. Əslində ideyalarım çoxdur, onu bitirəmləşdirməyə çalışacağım. Azərbaycan milli rəqsini hətta mən orada çalışdım ki, tapım. Orada bir nəfər tapdım Azərbaycan milli rəqsini dərs verən, Telman müəllim, Telman Cəlil və o xoreografiya universitetində dərs verib əvvəl. Onunla xeyli müddət mən dərs aldım. Yəni, bir dənə yegan insan idi ki, mən də o dərsə girməm səbəbi bu idi ki, bəlkə onun nə fusion bir şey elə bilərəm, yəni öz milli rəqsimizin. Amma orada hal-hazırda çox seçim yoxdur Azərbaycan milli rəqsini verən. Dərsini verən. Ona görə planlarımdan biri elə burada biraz onu araşdırmaq, nə o milli rəqsimizi biraz daha dərinliklərini öyrənib, bəli, orada bir şey yaratmaq, çünki çox tanınan deyil. Səfər gələndə mən biraz çox qaldığım üçün və Salam Sinema mənə geri ayırdığı üçün dərs verməyə. Yəni o anda mənə o sahəni çox gördüm burada, contemporary olaraq. Məncə burada onun üçün çox ehtiyac var. Amma onu verən, o dərsi verən çox adam yoxdur. Bir iki nəfərlə tanış oldum belə, onlar da eyni şey deyirdi ki, burada seçim yoxdur o sahədə. Mənim ağlıma necə gəlir, elə rəqs edirəm. Yəni, bir gün ola bilər ki, sadəcə hoppanıb düşmək istəyirəm. Bir gün ola bilər ki, daha klasik bir şey hiss edirəm. Ona görə insanlar adi orada da həmçinin, məsələn, öyrəşib bilər ki, hər şeyin bir strukturası olsun. Mən isə fikirləşim, struktur olmalıdır ki, strukturdan bilməlisən ki, o texniki, onu poza biləsən. Mən fikrim belə düşünürəm. Ona görə orada da əslində baxılır, yəni burada da qəribə yer, çünki nə bilim, bir adam küçənin ortasında rəqs etməyə məncə insanlar öyrəşməyib ki, rəqsin yeri bəlkə fikirləşirə bura deyil, vaxtda nə bilim,
görünen hareketler çok garip görünür. Biz insan olarak sevirik ki her şeyin yeri olsun. Yani bize deyiblər ki, rəqs teatrı olmalıdır məsələn, biz ancaq onu gözləyirik. Onu ki o teatrdan çıxardıb tək küçəyə keçirsək, hamı biraz qəribə baxacaq. O vaxta qədər ki bu işin normallaşacaq. Mən belə fikirləşirəm. Ümumiyyətlə dünya olaraq belə fikirləşirik. Sadəcə bəzi ölkələrdə artıq insanlar bunu çox görüb, o yavaş-yavaş formalaşır. Bizdə ola bilər ki bu biraz daha çox vaxt çəkəcək. Ümumi olaraq məncə insanlar sevir hər şeyin bir ad verməyə. Sən jurnalistsən, sən nə bilim aktyorsan, sən bu. Bəlkə sən ikisi də olmaq istəyən, məsələn, bu tür şeyləri. Məncə biz sevirik ad verməyə hər şey. Amma nə bilim teatrdan çıxıb küçədə də teatr eləmək olar əslində.